Hörmətli izləyicilər, hər vaxtınız xeyir olsun. Xırdalan şəhərin mərkəzi Milyonərlər məhəlləsində, məktəbin tam qarşısında şəxsi tikili, 6 daş kürsülü, 3 otaqlı, tam təmirli bir həyət ev çəkib təqdim edirəm. Evimizin belə bir həyəti var. Həyəti genişdir. 2 maşın rahat formada saxlaya biləcəyiniz bir həyətimiz var. Evimizin fasad görünüşüdür. Satış qiyməti 88.888 manatdır. Deməli, daxil oluruq evə. Ev təmirdən yeni çıxıbdır, tam təmirlidir. Otaqların genişliyi çox əladır. Sağ tərəfdə geniş bir mətbəxdir. Qiymət yəqin ki, yadınızda qaldı. 88.888 manat. Şəxsi tikili, 3 otaq, qoşadaş, kürsülü, geniş otaqlar. Sənəd, bələdiyyə sənədidir, kupça deyil. Baxın, öncədən qeyd edirəm. Amma yerləşmə yeri çox əla bir yerdir. Evin düz qarşısı məktəb. Yaxınlığı avtobus dayanacağı, yer çox əla bir yerdir. Deməli, burada da bizim uşaq yataq otağımız. Sanuzelləri ayrıdır. Buranın işığı yanmır. Evlə bağlı daha ətraflı məlumat almaq istəsəniz, evə baxmaq istəsəniz, qeyd olunan nömrəmizlə əlaqə saxlaya bilərsiniz. Vaxt ayırıb izlədiyiniz üçün çox sağ olun.